Mən sərf 8 martda heç nə yoxdur. Allah haqqı mənə hədiyə almasın, vəliyə verməsin, yoxdur. Ha, mən özüm hədiyə edirəm. Həsa. Qutardı buran haqqı. Hanım padarkam. Allah'a and olsun, 8 martda mənə heç nə gözləmə. Alı vakazırsa, gətirdi. Mənim adımı 8 martda nə Nərgiz gülü sənə. Alıb. Belə bir atalar sözü var. 8 marta gedən yol 20 fevraldan keçir. Sonra alıblar hədiyəmi. Nə gözəl. Deməli 8 marta hədiyə var. Yoxsa olmayacaqdı. And içmişdim Allaha. Ən son xəbərləri Prime Time-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.